Salam YouTube, Qrafon online'dır. Bu günləri sizin üçün maraqlı xəbərlər hazırladım. Yaxın oturun, biz başlayaq. Qualcomm bütün smartfon istehsalçılarını xəbərdar edib ki, bu ilin birinci yarısında yeni əjdahalardan çatmayacaq. Belə bir tələbin olmasını chipmaker özü bilməli idi. TSMC və Samsung zavodları hətta 3 növbəli iş rejimində belə əjdahaları lazımı qədər istehsal edə bilmir. Qualcomm özü bilməli idi ki, tormuz ili olan 2020-ci ildən sonra tələbat bu qədər artacaq. Burada iki məsələ ola bilər. Ya Qualcomm bizdəki kimi qiymətləri qaldırmağa hazırlaşır, ya da bunların menecerlərinin başında tarakanlar yazır. İkisindən biridir. Çip istehsalında isə Elon Musk daha irəli gedib. Yadınızdadırsa, Elon Musk'ın Neuralink şirkəti insan beyninin funksiyalarının tənzimlənməsi üçün çiplər istehsal etməyə başlayıb. Bu çiplər hətta artıq donuzlar üzərində testə keçirilib. Əgər bilmək istəyirsinizsə, bu video bizim kanalımızda var. Bura daxil olaraq həmən videoya baxa bilərsiniz. Gələcəkdə bu çiplər bəzi xəstəliklərin müalicəsi üçün istifadə olunacaq. Hətta iflicin müalicəsi belə nəzərdə tutulub. Milyonlarla insan bu çipin istehsal olunacağı vaxtı gözləyir. Bu çiplərlə bağlı daha bir məlumatı sizə çatdırım. Elon Musk'ın dediyinə görə, əgər işləri yaxşı getsə, bu çiplərin insanlar üzərində testləri bu ilin axırında başlayacaq. Neil Armstrong demişkən, insan üçün olan kiçik addım insanlığı üçün böyük bir sıçrayışdır. Amma elələri də vardır ki, bu Neuralink onlara kömək ola bilməz. Sony şirkəti smartfon biznesinin gəlirləri barəsində məlumatlar verib. Onun sözlərinə görə, keçən ilin 4-cü rübündə Sony 1 milyon smartfon sata bilib. İndi başa salın. Məsələn, Huawei həmin interval dövründə təkcə Çində Sony-dən 22 dəfə çox smartfon sata bilib. Bu həm çoxdur, həm də azdır. 1 milyon smartfon satışı çox azdır, amma bir tərəfdən 1 milyon başı olmayan pullu insanlar tapılıb ki, bu Sony smartfonlarını alsınlar. İndi bir balaca nostalgiya, yaşı 30+ olanlar. Yəqin ki, Nokia 3650 telefonunu unutmamısınız. Bu smartfonlar Symbian əməliyyat sistemində işləyirdi. Qiymətinin $450 olmasına baxmayaraq 4 MB yaddaş, 208-in 176 piksellik displeyə sahib idi. Dizaynı isə o dövr üçün fantastik idi. Hamımızın həyatına o dövrdə daxil olmuş bir futuristik cihaz. Yəqin ki, səsimdəki nostalgiyanı hiss elədiniz. İndi isə bizim hər birimizə bu nostalgiyanı yaşadan şirkətin adını deyim. HMD Global. Bu şirkət yenə də çoxdan dəfn olunmuş smartfonları redizayn edib bizə təqdim etməyi düşünür. Əsas olan bu marketinqin işləməsidir. Mənə maraqlıdır, görəsən HMD Global bu dəfə bizi nə ilə sevindirəcək? Yəqin ki, yadınızdadır Nokia Banan. Çox gözəl nostalgiyaya qayıdış. Nokia ilə bağlı daha bir informasiyanı sizə çatdırım. Nokia Hollywoodu vurub bir-birinə. Deyəcəksiniz ki, Nokia hara, Hollywood hara? Agent 007. Anladınız? Yox? Okey. Agent 007 filminin yeni versiyası Nokia'ya görə yenidən çəkiləcək. Bu film 2020-ci ilin yazında ekranlara çıxmalı idi. Amma Fektomiya və filmin gecikməsi. Təqdimat 2020-ci ilin yazına, sonra payızına, daha sonra isə 2021-ci ilin yazına və yenidən 2021-ci ilin payızına keçirilib. Nokia filmin bahalı product placementini 8.3 versiyası üçün alıb. Film artıq 2 ildir gecikir. Bu da ki, özünüz bilirsiniz ki, smartfon biznesi üçün çox uzun ildir. Yeni gadgetlər, yeni texnologiyalar demək olar ki, hər ay təqdim olunur. Film istehsalçıları bunu nəzərə almayıblar. Bəzi kadrlar qrafikalar düzəlsə də, bəzi kadrlar aktyorları çağırıb təzədən çəkəcəklər. Bir sözlə, Fektomiya Hollywoodu da yellədi. Samsungsuz qrafondan xəbər ola bilməz. Samsung smartfonlar üçün yeni displeylər istehsalına başlayıb. Bu, hər birimizə tanış olan OLED texnologiyalı displeylərdir. Şirkətin mühəndislərinin səyi nəticəsində bu displeylərin parlaqlığı 1500 nitə qədər yüksəldilə bilib. İndi çox parlaq günəşli gündə belə displeyin görüntüsü aydın olacaq. Görəsən bu texnologiyaya görə Samsung onsuz da baha olan smartfonların qiymətini qaldırmayacaq ki. İndi Samsung güya orta büdcəli sayılan smartfonların qiymətini artırıb. Galaxy A52 5G qiyməti $460 başlayacaq. Texniki xarakteristikası sizin gözünüzün qabağındadır. Samsungla infonu yeni avtonom monster ilə bitirək. Galaxy F62 akkumulatoru 7000 mAh. Yox, bu powerbank deyil və ya powerbanklı smartfon deyil. Sadəcə böyük enerji tutumlu akkumulyator. Deyirəm, Samsung bu böyük akkumulyator marketinqindən belə möhkəm yapışıb ha. Əvvəl də belə akkumulyator tutumlu Samsung smartfonları olub. Galaxy F51 eyni 7000 mAh-lıq akkumulyatordan istifadə edib. Samsung sənə halaldır. Amma sən bu smartfonların prosesorunu da dəyişsən, sənə ölüm olmayacaq. Huawei mühəndisləri yeni material kəşf ediblər. Silikon karbon.
Bu material yeni lition akkumulyatorlarının istifadə müddətinin uzadılması məqsədi ilə istifadə olunacaq. Əla Huawei. Bu dəfə sən doğrudan da faydalı nə isə kəşf etdin. Amma bu çox nadir hallarda olur. Harmony OS unutmamısınız ki, 2012-ci ildən üzərində işlərin başlandığı əməliyyat sistemi. Huawei özünü lezvalayırdı ki, bu tamamilə yeni əməliyyat sistemidir. Onun iOS ilə heç bir əlaqəsi yoxdur. Bu barədə Huawei proqram təminatı şöbəsinin rəhbəri məlumat verib. Bax, bu düz infodur. Amma Harmony OS-in Android-la heç bir əlaqəsi yoxdur. Bax, bu ağ yalandır. Harmony OS Apple OS-in tam şəkilli kopyasıdır. Mütəxəssislər bu sistemin altını üstünə çeviriblər və bu kodlar sisteminin Android kodları ilə eyni olması ortaya çıxıb. Bütün sistem interfeysi və tənzimləmələri Android-də olduğu kimidir. Huawei, mənə deyə bilərsən, nəyə görə sən Harmony OS-dən danışanda ağzıva çullu dovşan yerləşmir? Ay bunu biz özümüz yaratdıq, ay bunun Android-ilə heç bir əlaqəsi yoxdur. Demişəm də, Huawei həmişə yalanlarla qışqırır. Apple elektromobilindən danışaq. Bilirəm, bu elektromobili biz hələ çox gözləməliyik. Amma internetdə bu maşınlar haqqında başqa infolar yayılıb. Bu avtomobilləri adi insanlar ala bilməyəcək. Ona görə yox ki, bu bahalı olacaq. Sadəcə bu maşınlar korporativ müştərilər üçün nəzərdə tutulub. Buna baxmayaraq, Apple Kia avtoistehsalçısına 3 milyard köçürdü. Buna görə də avtomobillər ABŞ-da istehsal olunacaq. O da məlum olub ki, bu maşının əsas özəlliyi qabaqcıl avtopilotun olmasıdır. Bəzi məlumatlara görə bu avtopilot Tesla istehsalı avtopilotdan yaxşı olacaq. Bəzi problemlərin olmaması üçün isə Apple Porsche şirkətinin qabaqcıl mühəndislərini işə dəvət edib. Bu isə fiziki idarə etmənin keyfiyyətli olması deməkdir. Insiderlərin verdiyi məlumata görə Apple elektromobil istehsalını 2024-cü ildə işə salacaq. İlk partiyanın 100 min ədəd olacağı da internetdə yayılıb. Gələcəkdə isə Apple istehsal gücünü artırmağı düşünür. İnternetdə hətta Apple elektromobillərinin texniki xarakteristikası da yayılıb. Zənnimcə bu info başqa istehsalçıları da hərəkətə gətirəcək. Dayanın. Sizin də ağlınızdan Xiaomi elektromobili keçdi? Yadınızdadırsa, Apple virtual şirmləri haqqında mən sizə məlumat vermişdim. The Verge dərgisinin verdiyi info özünü təsdiqləsə, bizi kiçik bir inqilab gözləyir. Əvvəllər belə gadjetlər üçün təxminən $300 tələb olunurdursa, Apple öz şirmi üçün əvvəl deyildiyi kimi 500 yox, $3000 istəyəcək. Bu şirmlərin displeyinin hər biri 8K icazəli olacaq. Aşağı icazəli displeylər bu tip şirmlərin ən böyük minusları idi. Bundan başqa bu şirmlərdə Apple özünün lidar sistemindən istifadə edəcək. Əvvəl bu lidarın nə üçün istifadə olunacağı barədə çox düşündüm. Birinci düşündüm ki, bu sensor real aləmi virtual aləmlə bu şirm vasitəsilə birləşdirəcək. Amma sonra isə bildim ki, bu lidar oyun zamanı insanın divara girməməyi üçündür. Şirmin ürəyi isə Apple M1 prosesoru olacaq. Bu həddindən artıq çox yağlı məhsul olacaq. Düşünürəm ki, bu şirm hər kəs üçün əlçatan olmayacaq. $3000. Amma yox, elə oyun xəstələri var ki, Apple-ın bu şirmlərinə bu xartana pul verəcək. İndi isə daha bir mobil texnologiyasında olan inqilabdan xəbər verim. Xiaomi yeni super axarlı şəlalə displeyli smartfonun prototipini təqdim edib. Baxın, burada bizim adət etdiyimiz displey kənarları yoxdur. Bu elə başdan ayağa displeydir ki, stop, üzvünüzdəki sevinci yığışdırın. Bir mənə deyin görüm, bu tip displeylər kimə lazımdır? Aparılan sorğular da onu göstərib ki, bu cür displeylər praktik deyil. Arzu olunmaz toxunuşlar bu displeyin ən böyük minuslarıdır. Amma deyəsən, Xiaomi millətin fikri ilə razı deyil. Xiaomi deyin görüm, nəyə görə belə lazımsız texnologiya üçün 44 patent qeydiyyatdan keçirmək lazım idi? Bəli, ekranaltı frontal kamera. Buna görə sənə bir like. Görməyənlər üçün deyim ki, bu prototipdə adi frontal kamera yoxdur. Bizə Xiaomi ancaq prototipi göstərdi. Amma real gadget yoxdur. Bu da render formasında bizə göstərdi. Və düşünürəm ki, heç real gadget olmayacaq. Onda belə çıxır ki, qrafon komandası belə prototiplərdən printer kimi çıxarda bilər və deyə bilər ki, bu qrafon smartfonudur. Bu videonu belə xəbərlərlə sona çatdırdım. Video xoşunuza gəldisə, like qoymağı unutmayın. Gördüyünüz gadgetlər haqqında öz fikirlərinizi də kommentlərdə yazmağı unutmayın. Çünki like və kommentlər qrafon komandasının işini stimullaşdırır. Kanalımıza abunə olun ki, daha maraqlı xəbərləri qaçırmayasınız. Bizim Facebook, Instagram, Telegram və Twitter səhifələrimizə də abunə olmağı unutmayın. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.